Bizim hökumətə təqdim etdiyimiz təkliflərdən biri də minimum əmək haqqının vergidən azad olunmasıdır. Nəzərə alsaq ki, hazırda minimum maaş 345 manatdır, amma vergi güzəştləri 200 manata qədər tətbiq olunur. Bu sözləri iqtisadçı ekspert Millət vəkili Vüqar Bayramov deyib. Bu səbəbdən təklif edirik ki, digər inkişaf etmiş ölkələrdə olduğu kimi Azərbaycan da minimum əmək haqqı vergidən azad olunsun və vergidən azad olmalar 200 manat deyil, 345 manattan hesablansın. Nəticədə bu hadisə minimum maaş alan vətəndaşlarımızın maaşlarının vergiyə cəlb olunmamasına imkan verəcək. Eyni zamanda bunun digər özəlliyiyindən ibarətdir ki, orta aylıq əmək haqqı alan vətəndaşımıza da vergi məbləği bu halda azalacaq və nəticədə əmək haqqının artmasına gətirib çıxaracaqdır deyib deputat qeyd edib.